Özünüzü təqdim edin, zəhmət olmasa. Mənim Məmmədov Arzur Ramızoğlu, 1985-ci ildə Daşkəsən rayonundan olmuşam. Siz bizə müraciət edəmsiniz, sizin probleminiz var. Bu probleminizlə bağlı zəhmət olsa ətraflı məlumat verərsiniz. Mənim problemim Daşkəsən rayonu icra hakimiyyətinin başçısı Əhəd Abiyev ilə bağlıdır. Mənim 20 min pul məsələmə görə bağlıdır. Məndən ev adından bu 20 min pulu alıblar və hal-hazırda bugünkü günə kimi də 2 il 6 aydır bu pul qaytarılmayıbdır. Bugünkü gün ərzində heç bir orqanlar buna reaksiya vermirlər. Mən sadəcə olaraq müraciət eləmək istəyirəm ölkə başçısına, ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyevəyə. Bunlara öz müraciətimi bildirmək istəyirəm ki, mənim bu məsələmlə ciddi məşğul olsun. Necə oldu ki, siz Əhəd Abiyevə yəni bu məbləği vermisiniz? Yəni nəyə görə? Hansı səbəb var? Başdan belə deyim də, mən hərbiçi olmuşam. Qısacası 2016-cı il aprel ayının 3-də, aprel döyüşlərində yaralanmışam. Sağ qolumu itirmişəm, bədənim bir çox yerlərindən ciddi qəlpə yaraları almışam. Hal-hazırda da bədənimdə qəlpələr daşıyıram. Mən hospitalda yatdığım müddətdə cənab prezidentimiz, ölkənin başçısı, Ali Başkomandan ayın 5-i gün hospitala gəlib, yaralılarla özü şəxsən maraqlanıb. Və orada tapşırıq vermişdi ki, yerli icra hakimiyyətləri şəhid ailələrlə və yaralılarla özləri şəxsən yaxından məşğul olsunlar. Və cənab prezident getdikdən sonra mənlə bir yerdə palatda 7 nəfər yaralı xəstə də yatırdı. Onların icra hakimiyyətləri gəlirdi, hamı maraqlanırdı. Rayonlarından olan vəzifəlilər, məmurlar maraqlanırdı. Ancaq Daşkəsən rayonundan bir nəfər də olsun, nə başçının özü, nə köməkçisi, nə müavinləri, nə idarə təşkilat müdürləri. 38 gün mən hospitalda yatdım, mənə heç kim maraqlanmadı. Görək bu insan ölübdümü, qalıbdımı, sağdımı, bizim də rayondan belə bir yer. Rayonun, Daşkəsən rayonunda tək bir yaralı mənəm, nə şəhidi yoxdur, nə başqa yaralısı yoxdur, bir mən olmuşam. Siz hansı, nə zaman yaralandınız və hansı hərbi hissədə oldunuz? Onu da deyərdiniz. Hərbi hissəni, ən sayılı hərbi hissədə olmuşam. Aprel ayının 3-ü yaralanmışam, səhər-səhər. Aprel ayının 3-ü yaralanmışam. Bir gün hospitalda yatmışam, fiziki hospitalında, ondan sonra mərkəzi hərbi hospitalda burada yatmışam. İndi Əhəd Abiyevdən sizin aranızda bu pul məsələsinin yəni mənbəyi hardan qaynaqlandı? Mənbəyi belədir ki, deməli 38 gün mən hospitalda yatdım, bu insan məndən maraqlanmadı. Mən hospitaldan bir nəfər də mənim əsgərim şəhid olmuşdu, Allah onun bütün şəhidlərimizə rəhmət eləsin. Mənim əsgərim də şəhid olmuşdu, mən əsgərimin 40 mərasiminə getməkdən ötürü, müalicəmi yarımçıq qoydum, onun 40-ində iştirak eləməkdən ötürü getdim. Əsgərin 40 mərasimində iştirak elədim, iştirak etdikdən sonra mən Daşkəsən rayonu icra hakimiyyətinin başında şəxsən özüm qəbuluna getmək istədim, o sualını ona vermək istəyirəm ki, siz məndən niyə maraqlanmayırsınız? Getdim icra hakimiyyətinə, əsgərin 40 mərasimindən sonra qarşıladı. Mən bu adama həmin sualı verdim ki, ölkə başçısının ayın 5-i gün gəlib yaralılarla şəxsən maraqlanır. Siz Əhəd Abiyev, Daşkəsən rayonu icra hakimiyyəti olaraq nəyə görə bu 38 gün müddətində bir dəfə məndən maraqlanmıyorsunuz? Nə siz, nə müavinləriniz, nə hansı idarə təşkilat müdürü, nə zəng gəlib, nə kimsə gəlib məndən maraqlanıbdır. Bu adamın çox gülünc bir cavabı oldu orada. Belə bir cavab verdi ki, mənim həmin ərəfədə başım qarışıq idi. Oğlum 7-ci mərtəbədən özünü tullamışdı. Beli qırılmışdı, vəziyyəti bu ağır idi, bu dəqiqə hal-hazırda reanimasiyadadır, vəziyyət çox ağırdı. Həmin ərəfədə mənim gözümə heç kim görünmürdü, heç kim məni maraqlandırmırdı. Dedim, yaxşı, sizin başınız qarışıq olub, bəs sizin bu yan yörənizdəki müavinlər, idarə təşkilat müdürləri, deyir, bəli, orada səhv olub ki, bunlar sizdən maraqlanmayıblar. İnə sonra da rahat olmayın, mən özüm sizlə şəxsən maraqlanacağım, nə problemləriniz var, mən həll edəcəm. Bu adamın qəbulundan çıxdım, getdim. Qəbulundan çıxdım, bir aydan sonra bir də bu adamın yanına getdim ki, bəs mənlə niyə maraqlanmasınız? Mənim problemlərim var, mənim ev problemim var. İllər öncə mənim atamanım Daşkəsən rayonunda yaşayırlar, onlar evlərini, mənim uşağımın gözünə görə evlərini satıblar. Hal-hazırda həmin evdə qalırlar, amma evi satıblar. O pul mənim uşağımın göz müalicəsinə görə xərclənir. Mənim qalmağa yerim yoxdur, xahiş edirəm, mənim evlə təmin edin. Mən də bir qalmağa yerim olsun, kirayələrdə yaşamayım. Bu adam bana dedi ki, Daşkəsən rayonunda nə bina tikintisi yoxdur, nə fərdi bir torpaq sahəsi yoxdur, orada biz fərdi ev tikək verək, buna dövlət bizə maliyyə dəstəyi ayırmayıb, yoxdur. Biz tabi belə bir köməkliyə edə bilərik ki, sənin ancaq propiskanı Gəncə şəhərində gör, dəyişə bilirsən ki, propiskanı Gəncə şəhərinə dəyiş, kiminsə evinə, qohum tanış evinə. Propiskan Gəncə propiskası olsun, oranın icra hakimiyyətindən də danışım, keçmiş başçı Elmar Vəliyev. Onunla danışım, yeni Gəncədə tikilən binalardan, hərbiçilərə verilən binalardan sizə də ev verilsin. Mən də bu dediyi kimi elədim, uzaq bir qohum evinə getdim, propiskaya düşdük, qeydiyyata evdə hamımız. Və şəxsiyyət vəsiqələrini göstərdim ki, bunlara və mən qeydiyyatımı dəyişmişəm. Bunlar da bildirdilər ki, lap yaxşı.
və iş bu proses ardıcıllıqla davam edir. Və necə oldu siz həmin məbləği ona verdiniz? Nə üçün? Hüquq şöbəsinin işçisi vardı, İlhamə Bayramova. Bu insan, bilirsiniz ki, ev məsələsinə icra hakimiyyətinin hüquq şöbəsi baxır. Daşkəsən rayonunda? Bəli, Daşkəsən rayonunda. Bu adam da həmin söhbətdə olubdur, təmin İlhamə Bayramova. Bu adam da həmin söhbətdə olubdur. Şəxsiyyət vəsiqələri dəyişəndən sonra şəxsənə Həlavəyevi tapşırığından İlhamə Bayramova bizlə Gəncə şəhər icra hakimiyyətində hüquq şöbəsinə getdik. Bir yerdə hüquq şöbəsində olmuşuq, orada da sənədlərimizi göstərmişik. Orada da baxdılar sənədlərimizi, deyiblər ki, başçılar özləri, öz aralarında özləri bilərlər. Özləri həll edəcəklər, evi necə verəcəklər, nə arayacaqlar, özləri həll edəcək. Və bu ərəfədə hər bir şey planlı şəkildə gedirdi. Üstündən bir 15-20 gün keçmiş İlhamə Bayramova mənə zəng elədi. Dedi ki, şad xəbər var, telefonda deyiləsdir, mən gəlib sizinlə görüşüm, şad xəbər var. Gəldi, oturdu Gəncədə evdə, şad xəbər nədir? Bəs sizə 3 otaqlı ev düşür, 2 uşaq olduğuna görə, yəni ayrı-ayrı oğlan qız olduğuna görə 3 otaqlı düşür. Əhəd abi evdə sağ olsun, sizə köməklik edir, sizə 4 otaqlı ev veriləcəkdir, için əşyalarla bir yerdə təmirli, hazır. Dəsə bir əmması var. Əmma nədir? İlhamə xanım buyurdu ki, bəs 20 min pul verməlisiniz. Dedim, mənim 20 minim olsa da sizə niyə ağız açırdım ki, bir otaqlı ev alardım da özümə. Yox, və 20 min pul verməlisən, verməsə əminə gəlmək düzəlməyəcək. Halbuki bunu sizə dövlət verməlidir. Bəli, halbuki dövlət verməlidir bunu. Bu sizin haqqınızdır. Bəli. Evdə də məsləhətləşdik, dedik ki, necə eləyək, nə tər eləyək. Borç, fərç, 20 mini düzəltdik. 10 minini İlhamə Bayramovaya gəldi, iyul ayında vermişəm, 10 minini də avqust ayında vermişəm bu insana, ev məsələsindən bağlı. Hamı istəyir. Bu pulu verdim. Oktyabr ayında zəng elədim ki, bəs İş nə yerdədir? Demişdiniz, oktyabr ayına kimi düzələcək. Dedilər, ilin axırına düzələcək. 2016-cı il dekabr ayına kimi veriləcək. Dekabr ayına kimi də gözlədik. Yenə bir səs soraq çıxmadı. Bu ərəfədə başçının köməkçisi Namiq müəllim var. Buna zəng edirəm. Telefonu məndə var. Buna zəng edirəm, Namiq müəllim vəziyyət necədir, nə yerdədir. Stördülü bu insan da mənə deyir ki, narahat olma, iş gedir, həll olacaq. Narahat olma, iş gedir, həll olacaq. Elə oldu ki, fevral, yanvarda gəldi, yenil də oldu, dedilər, yenildən sonra veriləcək, yenil oldu. Mən fevral ayında qostallığa yatırdım. Qostallığa yatanda Daşkəsən rayonu mağazan girərlər ki, bəli İlhamə Bayramovanı tutuqlar. Polislər işi çoxsaylı şikayətlərlə bağlı. Çoxsaylı şikayətlərlə bağlı mən də getdim, qostallığa çıxdım, getdim mən də Daşkəsən rayon polis şöbəsində. Polis şöbəsində getdim ki, mənlə bərabər 16-17 nəfərin də şikayət ərizələri var. Hamı aldadılıb İlhamə Bayramova, Əhəd Abiyev. Sizəni işə düzəldəcək 5000 manatından alır, 3000 manatından alır. Başqa bir qazi var, 2014-dən, 2013-dən yaralanıb, ayağı yoxdur həmin adamında. Ondan da 3000 manat pul alıblar, sizə da bir otaqlı ev veriləcək. Mən bu videoları çəkdim, paylaşdım. Bu insanlardan bir səs soraq yoxdur hələ ki. Polisdə dedilər ki, 3 ay iş getdi polisdə. Polisdə 3 ay iş getdi, yəni bu adamı polisə çağırırlar. Hal-hazırda İlhamə Bayramova işləyir mi vəzifəsində? Xeyr, işdən çıxartdılar. Əhəd Abiyev onu işdən çıxartdı. Xeyr, tutulmadı. Bugünkü günə kimi də tutulmadı. Siz də şikayətçi olmuşsunuz. Bəli, mən də şikayətçi olmuşam. Bu adam tutulmadı. 3 ay bu adam polisdə işə getdi. Polisdə bir nəfər bu adamı bir gündə olsun polis şöbəsində saxlamadı. Dedilər, prokuratoriya iş keçdim, prokuratura da saxlanacaq. 6 aydır Daşkəsən rayon prokurorluğunda iş getdi. Yenə bu adam bir gündə olsun prokuror orqanları bu adamı həbs kəsmədilər. Və mən həmin ərəfədə başçının yanına getdim, Əhəd Əbin yanına getdim ki, Əhəd Əbin evin yanına getdim. Dedim ki, bu insan sizin adınızdan gəlib bu proseslərdə hamısını siz deyibsiniz, keçib bu proseslər. Məndən də ən axırda 20 manat pul alınır. Dedim ki, mən sizdən pul almamışam. Dedim ki, siz almayıbsınız, sizin vasitəsiniz al. Fərq nədir? İlhamə Bayramovanı siz yönləndiribsiniz, bu işləri o həll eləyib, o görübdür, pul da gəlib, o alıb sizin adınızdan. Necə yəni ola bilməz? Dedim, yaş bir adam niyə bu polisə prokuratura tutulmur? Bu adamın cavabı onda olmuş ki, mən özüm polisə prokuratura tapşırıq vermişəm ki, onu tutmasınlar. Dedim, başa düşmədim, siz necə yəni deyə bilərsiniz o sualı? Yox, dedim, mən özüm polisə prokuratura tapşırıq vermişəm ki, onu adam tutulmasın. Sadəcə olaraq onun getsin camatın pulunu paylasın özünə. Çox gülünç bir cavabdır, başqa heç bir şey. Prokuratura da iş qurtardı. İş məhkəməsi, Daşkəsən məhkəməsində keçmədən birbaşa ağır cinayətlərə keçdi. İş ağır cinayətlərə keçəndə bizim işimizin, hamımızın, demək olar ki, 14-15 nəfərin işini Daşkəsən prokurorluğunda qərar qəbul edədilər ki, sizin işiniz mülki xarakteri daşdığına görə gedin mülki məhkəməyə müraciət edin. Bizim işimiz ağır cinayətlərə getmədi bugünkü gündə də. Ağır cinayətlərə də İlhamə Bayramovanın işi getdi, 12-13 min pul qaldı orada, 200 minə yaxın pul yığılmışdı camatdan. 12-13 min pul qaldı, ağır cinayətlərə də bu adama icbari iş kəsdilər. İcbari iş, nə vaxtdan ağır cinayətlərdə icbari iş kəsilir, onu ben bilmirəm, icbari iş kəsilir, başqa heç bir şey. Bəs ondan sonra, siz bax, bu bütün bu baş verənlərdən bağlı, hüquq mühafizə orqanlarına, yəni adiyyatı orqanlara, məhdudlar, müraciət edəmişsiniz? Bəli, müraciət etmişəm.
prokurorluq orqanına müraciət etmişəm, korrupsiyaya müraciət etmişəm, hamısına müraciət etmişəm. Hamısı o ərəfədə dedilər ki, iş getdiyinə görə biz müdaxilə eləyə bilmirik, sadəcə olaraq gözləyirik, iş qutarsın, iş qutarandan sonra müdaxilə eləyəcəyik, sizin də şikayətiniz var, təmin eləyəcəyik. Hal-hazırda təəssüflər olsun ki, yenə də təmin olunmur. Əhəd Abiyev hal-hazırda mən bu videoları çəkirəm, paylaşıram ki, istimailəşsin, dövlət başçımız görsün, birinci xanım görsün. Yenə də sadəcə olaraq heç bir yerdən səs soraq yox, tərəfindən yox. Füzuli Məmmədov tərəfindən iş adamı var, o yəni, ev alıb verir. Sizə ev alıb? Bəli, iki otaqlı. Yəni, başqa bir adam, yəni, amma dövlət tərəfindən... Xeyr, dövlət tərəfindən hələ verilmir. Son olaraq, efir vasitəsilə kimlərə müraciət edilmək istəyirsiniz? Efir vasitəsindən Cənab Ali Başkomandana, ölkə prezidentinə və ölkənin birinci xanımı Mehriban xanım Əliyevə müraciət etmək istəyirəm ki, bu məsələ ilə bağlı ciddi tədbir görsünlər, çox xahiş edirəm. Yəni, bu Əhəd Əbiyevin bu öz başlarına son qoyulsun. Bu insanı sadəcə olaraq vermək, bu pulu qaytarmaq imkanı da var. Bu insanın Bakıda da evlərinə sahibi deyim, obyektlərinə sahib deyim, bu insanın hər bir şeyi var. Sadəcə olaraq bu pulu qaytarmır və məni şər yaxır, şər atır, şər qara yaxır, da mediada da hər şey görsənir.